Mən Nəsirov Yadigar Asifoğlu, 1994-cü ildə anada olmuşam İmşan Bərdəbə qəsəbəsində. Mənim anamla elə bir ki, atam birinci yoldaşı olub, sonra mənim anamla anamı götürüb aparıb xalası evinə, ondan sonra qeyri-rəsmi olub. Bu, amma qanunlu nikahına olan birinci analığımla olub, sonra bu analığımla. Ondan sonra mən dünyaya gəlmişəm, anam qoyub evə gedəndə deyib gələcəm də qayıdacam. Amma nəyim, qismət olmayıb da görmək. Mən anadan olmuşam, 5 gün sonra atam rəhmətə gedib. İstəmişəm ki, mən də atam olsun. Kəmbazım var, mənə böyüklər, onlar elə bir ki, anası yəni istəmir də onları mən görəm. Qardaş kimi yəni görmək istəyərəm, tanımaq istəyərəm, onlar mənə qanımdır, canımdır. Yəni, mən atasızlıqdan çox elə bir ki, yəni yoxsulluq yəni çəkmişəm. Tək atasızlıq itirməmişəm də, həyatda elə bir ki, çox şey itirmişəm mən. Ən böyük arzum odur ki, özüm sabahsızam, məktəb oxumamışam. İstəmərəm ki, yəni balalarım da istəmərəm ki, yəni məktəb oxumasınlar, mənim kimi sabahsız olmasınlar. Mənim kimi zülüm cəyməsinlər, heç vaxt çoruq görməsinlər, bitkə çörəyə yəni möhtac olmuşam mən. İstəmərəm ki, onlar da bitkə çörəyə möhtac olsunlar. Yəni istəyərəm ki, mən evlatlarım atası olmasın, atası böyüməsin. Könüllü olaraq, yəni daxil olmuşam müharibə başlayanda. Vuruşmuşam da, orada yaralanmışam da. Özümdə ürək bulanma, baş gicələnmə olur. Çox halsız oluram. Yəni tez köçə bilərəm bu dünyada, ölə bilərəm, xəstəyəm də bilmək olur. Yəni mənim uşaqlarım atası istəmirəm də böyüsün. İstəyərəm ki, yəni köməklik eləsinlər mənə. Mən də bir xoşbəxt aləm olsun. Atam olsaydı, en azından aparardım həkim. Yadigar, bacı nə deməkdir sənin üçün? Bacı yenə həmişə olur ki, can, qardaş. Həyat, yəni ana həyat bazı qardaşlığının üstündə qurulur. Valideynlər nə özü yaşayır, yəni evlad üçün yaşayır. Bir oğlu olsun, bir qızı olsun. Oğul deyir, evin məhəbbətisə qız Allahın əmanətidir. Yəni mən bir qardaş kimi bazını Allahın məhəbbəti əmanəti olduğu üçün yəni qoruyub saxlayaram. Neçə uşağın var Yadigar? İki evladım var. İkisi də oğlandı yoxsa qız? Yox, bir qızı bu oğlandı. Onları yəqin ki, belə bir-birinə yaxşı, mehriban. Bəli, bəli. Neçə yaşları var? 3 yaşı biridir, 5 yaşı biri. Yadigar, çox əziyyətlər çəkmişsən. Bəli, çox. Və bugün də çəkirsən. Bugün də çəkirəm. Müharibəyə könüllü getdin, hə? Bəli, bəli. Yəni, haralarda döyüşdün? Zəngilan, Xocavənd, Qubadlıya kimi getdim. Hara lazımdır, yenə getməyə hazıram. Yəni, vətən sağ olsun, vətən dar vəziyyətində, ehtiyacı olduğu vəziyyətdə hər bir müsəlmanın, hər bir Azərbaycan vətəndaşının borcudur ki, vətənin dar vəziyyətində getməyə hazırıq biz, daimi. Və o döyüşlərdə balalarınla, ailənlə yanaşı iki bacını da düşünürdü. Bəli.
Yadigar, sənə xəbərim var. Amma belə bir söz deyim də, dünən gör, izlədin də Oktay dayını burada. Bəli, bəli. Bugün övladlar ataya sahib çıxmır, bəzilərlə söhbət gedir. Övladlar atanı qapı çölündə qoyur, ananı qapı çölündə qoyur. Belə bir çevrəmizdə insanlar olduğu bir vaxtda, illərlə səni axtarmayan, bacıların sənin səsinə səs verəcəyinə inanırsan, məsələn, sən olsan, səni onlar axtarsaydı, səs verərdin onların səsinə? Bəli. Gələrdin onların çağırışına? Bəli. Amma Oktay dayını izlədikdən sonra nə düşündü Yadigar? Valideynin pisi olmur, evladın pisi ola bilər. Valideyn yəni əziyyət çəkir, dünyaya gətirir, böyüdür. Böyütmür ki, bunu sabah evlatları açsın söylə. Mən şəxsən yenə də o evlatları bağışlayaram. Mən yenə söylə açsa da, mən çünki evladımdır, səhv ola bilər ki, mən yaxşı tərbiyə verməmişəm ki, mənə bugünkü gönlündə çöldə qoyurlar. Bacılarım səndən imtina etsə, bağışlayarsam onları? Rəbət ki, bağışlayaram. Yenə də olan xoşbəxt olmanı istəyərəm. Hər zaman kimi. Amma heç mi içində bu qədər kin olmaz onlara? Həqiqətən, mənim üçün çox var. Ömür boyu, yəni. Məsələn, mənim çağırışıma səs verməyən insan, əgər söhbət qandan, nə bilim, kökdən, nəsildən gedirsə, mən silərəm ömürlük. Xeyr, mən heç vaxt, yəni, elə şey ola bilməz məndə. Mən hər bir sən axtarama ümumiyyətlə baxırsan da sən. Bəli, bəli, hər zaman. Burada ölüm var. Görmüşüm, burada hər çətinlik xəbər var, imtina var. Bəli, bəli. Həm də görüş var. Hansını istərdin burada? Hansını daha doğrusu xəyal edib gəlmişsən? Sualı verəcəm, deyəcəksən görüş. Əlbəttə ki, hər zaman yəni, sevincilik istəyərəm. Yəni, istəyərəm ki, o hissi mən də keçirdim, mən də yaşayayım. Əgər onların başına bir iş gəlsə, özünü qınayacaqsan mı ki, niyə vaxtında axtarmadın? Əlbəttə ki. Anan həyatdadır mı, Yadigar? Bəli. O bildi mi ki, bacılarını axtarırsın? Bəli. Nə dedi sənə? Mən anam heç bir şey demədi. Axtar dedi. Bəli. Ananla bir yerdə mi yaşayırsan? Xeyr. Harada yaşayır anan? Yəni, başqa bir yerdə? Necə xeyr, anam da rayonda yaşayır, bir anam kənddə yaşayır, mən rayonda yaşayıram. Yadigar, anan ikinci dəfə ailə qurub mu? Bəli. Uşaqları var da yəni? Neçə bacı, neçə qardaşın var? Onlar bu mövzu haqqında danışmayaq. Necə? Onlar danışmayaq, bu mövzu haqqına girməyək. Hə, onları danışmayaq. Amma əlaqələrin varmı o qardaş bacılarla? Olur, mən yəni nə ehtiyac var, əlimdən nə kömək gəlirsə, yəni eləyərəm. Yox, əlaqələrin varmı onlar? Var, bilə olar. Danışırsan mı? Bəli, bəli. Gəlib gedirsiniz mi bir-birinə? Mən istəyəndə gedirəm, özüm gedirəm. Qapıdan iki bacı əl-ələ Qazi qardaşının qarşısına gələcək.
onu qucaqlayacaq. Bağrına basacaq. Belə bir qardaşı olduqları ilə qürur duyacaq. Mən düşünürəm ki, hər bir bacının arzusu olar ki, qarşısına səfil yox, pis yolun yolcusu yox, sənin kimi könüllü gedib vətən uğrunda döyüşən bir qardaş çıxsın. Mən bütün bacılara bunu arzulayıram. Ürəyim döyünür. Bilmirəm heç bu xəbəri də sözün açığı necə verim. Bilirəm hamı üzüləcəkdi, sən də üzüləcəksən. Amma tamaşaçılar bilir ki, bəzi məqamlar olanda gizlədirəm, amma bir çox şeyləri açıq deyirəm. Bunu açıq deyəcəyəm. Deməli, mən sənin bacılarınla danışdım. Onların danışdıqları sözləri desəm, utanarsan. Onu deməyəcəm. Mənim özüm utandım. Hətta onlara irad da bildirdim ki, əgər yadigar sizin qardaşınız olmasına şübhəniz varsa, gəlin sizi DNA testinizi verək. Amma aşağılamayın. Aşağılamayın, qızlar. Həyat bumerangdır. Aynur da, Ayşə də səndən imtina etdi. Və yazıb da. Yazıbdı ki, sizə yazan Aynur və Ayşən Asif qızlardır. Efirinizdə olan Yadigar Nəsibovu biz qardaş kimi qəbul etmirik. Bu axtarışından, onun bu axtarışından da qəti şəkildə imtina edirik. Sizdən xahiş edirik ki, adlarımızın efirdə yayımlanmasına şərait yaratmayasınız. Pis olma. Siz varsınız. Gəl bura. Pis olma. Siz varsınız. Siz mənə elə bacımsınız. Mən sizin qardaşınızam. Mən sizin bacınızam. Mən, qoy onlar utansınlar səndən. Utanırlar. Bilmirəm nə üçün. Amma mən sənin kimi bir qardaşım olmasını istərdim. Bu dünyada hər kəsin bir missiyası olmalıdır. Bir, belə deyək də, üzünü ağ edəcək nəyisə olmalıdır. Sən vətən müharibəsində iştirak edib, qazi kimi geri dönən oğlansın. Ona görə sən mənim qardaşımsan, tək mənim yox, yüzlərlə qızın qardaşsan. Heç könlünü... Ağlayırsam ay Fəxriyə, ay Fəxriyə, qardaş axtaran bacılar var. Qoy Aynurun, Ayşənin qardaşları, bacıları olsun. Sən də bizim qardaşımız ol. Elədir. İnsanların nüfuzuna görə, geyiminə görə, maddi durumuna görə qiymətləndirməyin. İnsanları insanlığına görə qiymətləndirin. Çünki o ayağına dolaşan çıngıl daşlar ki var, bir gün gələr, geri çönər. Böyük bir daş olaraq başını yarar. Heç ağlına belə gəlməz ki, o çıngıl daş bir gün sənin başına dəyər, amma dəyər. Dağda olan bir gün təpədən baxar o təpə ki, artıq dağ olub.